Hamınızı salamlayıram. Əziz izləyicilərim. Azərbaycanın çox gözəl bir nöqtəsindən, Mingəçevir şəhərindən, Mingəçevir qəsəbəsindən. Saat biraz video çəkim. Siz hələ ki baxın. Bura Mingəçevir su anbarıdır. Çox gözəl mənzərəli yerdir. Uzaqda dağlar görsənir. Mən başa düşdüyüm o uzaqda görsənən dağlar o Murov dağı. Çünki o tərəfə baxırıq. Hamınıza buralara gəlməyə tövsiyə görürəm. Darıxanda uşaq üçün, ailə üçün, romantik duyğusallar üçün tək də gəlmək olar. Bircə xahiş edirəm, belə gözəl yerlərə gələndə özünüzlə zibil gətirməyin. Gətirsəniz də özünüzlə aparın, zibil qutusuna atın. Çünki Allah bu gözəlliyi bizə ona görə veribdir ki, biz onu qoruyaq və gələcək nəsillərə çatdıraq. Amma təəssüf ki, çoxlarımız bunu başa düşmür. Gəlirəm. Mənim dostlarımdır, bugünkü dostlarımdır. Salam. Bəyəndiniz? Çox, çox, çox gözəl, gözəl. Hələ belə birinci dəfədir biz Azərbaycanda yaşayırıq. Mən də. Təsərrümə gətirə bilməzdim ki, bu o qədər gözəldir bura. Bu qayalığın özü də gözəldir, bu başın özü. Yəqin ki, bu torpağın altı belə daşdır deyə bu qəs burada qazılıb, tikilibdir. Altı daşdır deyə. Axmasın suyu. 100%. Mənə o ən əsas o dağlar başa ya Qafqaz dağlarıdır, ya bizim Murov. Yəqin ki, hə. Söylə, söylə şeiri. Yusuf yoldaşımı deyirəm ki, bir dəfə baxdı dağlara gedəcəyini, bütün sürüfə yaydı ki, bir dəfə baxdı, oxudu dağlara gedəcəyini. Qatdan dağlar. Başqa uşaqlar da var, yəni ona görə nə qədər uşaq gəlir. Yox, şəkil çəkdirəcək. Deyirəm, deyirəm, buradan belə çəkdirəcək. Burada mənim adımı da kimsə yazıb. İlkin və ürək. Sağ olsun. Yətər. Çəkilişimi, bununla çəkilişimi yekunlaşdırıram. Hamınıza tövsiyə görürəm. Mütləq belə yerlərə, Mingəçevirə gələrsiniz. Gələndə də əsas restoran, kafe yox, təbiəti görmək üçün çalışın. Və görəndə həmişə Allahı yadınıza salın. Əlhəmdülillah, bu gözəllikləri yaradan Allahdır. Payız, yay, hər zaman həmişə buralar gözəldir. Təbiət həmişə gözəldir. Qoruyun. Sağ olun.